Peygamber yaşayışında sadə idi. İnsanların arasında sadə yaşayırdı. Gündəlik həyatını danışacağım sizə. Yeməyini, içməyini, geyimini, yatmağını. Hamısına baxıb görərsiniz, Peygamber sadə yaşayırdı. Amma əvvəldə bunu deyim, sadə yaşamaq heç də belə başa düşülməsin ki, insan özünə fikir verməməlidir. Öz zahirinə diqqət etməməlidir. Geyiminə, saç düzümünə səliqəli olmalıdır. Təmiz olmalıdır. Çirkin olmamalıdır. Xoş iyili, ətirli olmalıdır. Bunlar heç də sadəliklə ziddiyyət təşkil etmir. Qur'an-ı Kerimin göstərişidir. Allah Teala Qur'an-ı Kerimdə buyurur ki, Ya bəni Adəm, xudu ziynətəkum ində kulli məscid. Ey Adəm övladları, bizə deyir, məscidə gedəndə özünüzlə ziynətlərinizi götürün, yaraşıqlarınızı götürün. Alimlər deyir, yəni məscidə gedəndə yaxşı geyin, yaxşı keçin, özvə ətiri vur. Həm cismani, həm də mənəvi. Məscidə gedəndə təkəbbürü qoy qırağa, paxıllığı qoy qırağa, ona bunu aşağı baxmağı qoy qırağa. Təmiz qəlblə Allah evinə get. Həm zahirini gözəlləşdir, bəzə, həm də batinivi bəzə. Get gir Hüseyniyə, get gir məscidə. Peyğəmbərimiz buyurur, Allah da sevir o mümin bəndəsin ki, o bəndəsin sevir ki, öz qardaşlarının görüşünə gedəndə özünə fikir verə, özünü bəziyə. Qardaşlarına gedirsən görüşə, özünə fikir ver, geyin və fikir ver. Allah belə bəndəni bəyənir. Özümüzkilər də çay içib duracaq, yox, biraz öz zahiri və görünüşü və fikir ver. Allah o bəndəsini sevir ki, qardaşların görüşdə gedəndə özünə diqqət eləyir. Peyğəmbər əgər görsəydi, biri çirkindir, paltarları çirkin nə gündə, saçı dağılıb, saçın daramayıb, Peyğəmbər ona danlayardı. Bu nədir? Bu nə görünüşdür? Özvə fikir ver, paltarların çirkin olmasın, saçı dara və buyurardı ki, Allah Taalanın nemətlərini aşkar etmək dindəndir. Allah nemət verib, onu aşkar elə. Nədir o nemət? Allah nemət verib ki, geyinəsən, yaxşı geyin. Allah sənə gözəlliyi verib, saç verib. Yaxşı geyin, keçin. Allah sevir ki, o neməti izhar eləyəsən. Bu bizim dinimizdəndir. Özü də sadə idi. Özü də eyni halda ki, sadə idi. Amma geyiminə diqqətli idi. Heç vaxt Peyğəmbərin əynində olan paltarı kimsə çirkin görməzdi. Peyğəmbərin pis qoxu, iyi eşitməzdi. Əksinə, Peyğəmbərin ən çox pul xərclədiyi məsələlərdən biri hansı olub? Ətir olub. Peyğəmbər məşhur olub. Nə ilə? Bir yerdən keçərdi. Bir müddət sonra kimsə gəlib o ətir iyindən bilərdi ki, burdan kim keçib? Peyğəmbər keçib. Görün, Peyğəmbər nə qədər öz təmizliyinə, öz zahiri görünüşünə fikir verib ki, insanlar onun ətrindən, xoş iyindən onu belə tanıyıblar. İndi bir-bir Peyğəmbərin gündəlik həyatından tarixdən deyilənləri diqqətinizə çatdırıram. Həzrəti Əleyhisselam buyurur ki, Peyğəmbərin yeməyi sadə idi. Otursun süfrəyə, bərbəzəyli yeməklər, çörək, salat. Başqa şey yoxdur, ət yoxdur. Yox, süfrədə nə vardı elə onu yiyirdi. Bərbəzəyli süfrəyə əyləşməyi xoşlamırdı. Xüsusi oturmağa yer tələb eləmirdi. Süfrəni yerdə saldırır, yerdə əyləşirdi. Yerdə oturub süfrə başında çörək yiyirdi və sadə insanlar kimi süfrədə əyləşirdi. İmam Sadiq Əleyhisselam buyurur ki, yemək yiyəndə təkəbbürlü adamlar kimi söykənmirdi. Baxmışsınız da Əhl-i Beytin düşmənlərinə. Öz taxtında əyləşiblər, özünü söykəyiblər, yiyirlər. Muaviyyə belə olub. Qul kimi əyləşərdi. Nökər qul kimi əyləşərdi, çörək yiyərdi. Heç vaxt özün belini söykəməzdi. İmam Sadiq Əleyhisselamdan soruşdum ki, nə üçün? İmam buyurdu ki, Allahın qabağında təvazökar olmaq üçün. Yiyəndə də ədəb gözləyirdi. Bugün bizim bugünkü dünyamızda var. Qaşıq gəti, çəngəl gəti. Peyğəmbər əllərini yüb süfrəyə yerləşərdi, çox sadə. Öz əli ilə yiyərdi. Amma deyərdi, yeməkdən qabaq əllərinizi yuyun. Yeməkdən sonra da əllərinizi yuyun. Bəziləri kimi yeməyi yarda qoymazdı. Qabağında onun tikə qalmazdı. Öz qabını yaxşı-yaxşı silib təmizləyərdi. Və deyərdi, yeməyin axırı bərəkətli olur. Geyimində sadə idi. Yun geyinərdi. İpək geyməzdi. Sadə paltarlar geyərdi. Bəzən əbası köhnə olardı, təzə olmazdı. Amma çirkin olmazdı. Fərq var. Köhnə olsun paltar, amma təmiz olsun. Yox, köhnəlib mən bunu geymirəm. Bunu bir dəfə geymişəm. Bununla bir dəfə mənə görüblər. Bir dəfə bununla toya gəlmişəm. Bunu bir dəfə geyir, daha geymir. Təkəbbürdür. Bəzən Peyğəmbərin paltarında yamaq da olurdu. Və deyərdi, mən bəndəyəm, bəndələr kimi də geyinirəm. Yeni paltar əlinə gələndə köhnə paltarını tez birdən kasıb tapıb ona verərdi. Bəzən də öz təzə paltarını verərdi. Yatağı necə idi?
Xüsusi bir taxtı yox idi. Altına çox belə qalın yorğan döşək sərməyə qoymazdı. Balışı xurma lifindən, bəzən balış olmayanda öz əbasını qatdalayıb başının altına balış kimi qoyardı. Həsir üstə yatardı, torpaq üstə yatardı. Bəzən də sadı qoyun dərisi var, qoyunu kəsəndən sonra görmüşsünüz də kənd evlərində olur. Ondan altına atıb yatardı. Xüsusi onun bir taxtı olsun, yorğan döşəyi olsun, belə deyildi. Evi necə idi? Ay evini o qədər təmtaraqla tiksin ki, xüsusi olaraq yer ayırsın. Yox, yox. Peyğəmbərimiz özü palçıq evdə yaşayırdı. Zövcələrinə ayrı-ayrı otaqlar ayırmışdı. Evinə girəndə sadəlik pərdəsindən belə hiss olunurdu. Bəzən evdə dava düşür, nə işdə? Evi bəzəmək işdə. Arvad kişini qısnayır, onu günaha vadır ki, qonşu evinə alıb sən də al. Yox, yox, Peyğəmbər belə deyildi. Evi də sadə idi. Mini mərkəbi necə idi? Peyğəmbər ata da minərdi. At olmaz, uzunqulağa da minərdi, qatıra da minərdi. Xüsusi demirdi ki, mən ancaq ata minməliyəm. Kasıblar uzunqulağa minər. Yox, yox, Peyğəmbər uzunqulağa minərdi. Bəzən palanla, bəzən palansız minərdi. Bəzən dəvəyə minərdi. Məclisdə iştirak eləyəndə sadə olardı. Necə? Oturub duranda Allaha yad eləyərdi. Məclisdə Allahı zikr eləyərdi. Məclisə girdi, harada boş yer tapdı, orada da əyləşərdi. Durub tamaşa eləməzdi ki, görəm hələ mənim ayaq üstə dururlar. Mənim məclisin başında yer verirlər. İnsanlarla məclisdə elə rəftar eləyərdi ki, hamısı düşünərdi ki, Peyğəmbər mənə diqqət eləyir. Heç kəs çıxıb deməzdi ki, bu ancaq falan kəslə danışırdı. Hamısına diqqət eləyirdi. Hətta üz baxışını, insanlara baxışını belə bölürdü. Hamısına eyni ədalətlə rəftar edirdi. Bəzən məclisin arxasında əyləşirdi. O qədər məclisdə özünə xüsusi yer, status qail deyildi. Məclisə təzə gələn adam girib əyləşəndə bizim aramızda Peyğəmbərin kim olduğunu bilməzdi. Gərək soruşaydı ki, Peyğəmbəri görməyə gəlmişəm, deyərlər, Peyğəmbər o kişidir. Səfərdə olanda, birinə yol çıxanda o qədər sadə idi. Adətən insanların arxasında yer yerdi. Səbəb buydu ki, arxada gələnlər ki var, onların bir əlində olan bir ağır yükü götürsün. Birinin əgər dəvəsi yatıbsa, öz dəvəsini ona versin. Birin yorulubsa yeriməkdən, ona kömək eləsin, lazım gəlsə ona ovuşdursun, bədənini masaj eləsin, necə deyərlər, nə lazımdır eləsin, o qoy taqətə gəlsin və yoluna davam eləsin. Peyğəmbərin sahabəsi Cabir, Allah ona rəhmət eləsin, İmam Hüseynin ilk zəvvarı, Cabir ibn Əbdullah Ənsari. Cabir deyir, mən cavan oğlan idim. Yaşım çox az idi. Bir gün mənim dəvəm Peyğəmbərlə səfərdə olanda yatdı. Nə qədər güc vurdum, dəvə qalxmadı. Qaldım gecənin qaranlığında dəvənin başı üstündə. Dəvə dur, dəvə durmadı. İndi cavan uşaqdır da. Peyğəmbər bir də eşitdi ki, qıraqdan bir dənə uşaq səsi gəlir. Nöcavandı, qışqırır. Anacan, ayana, ayana. Gördüm qaranlıqda bir şəxs yaxınlaşdı mənə. Peyğəmbərdir. Peyğəmbər mənə deyir, nə olub? Deyim, dəvəm yatıb qalxmır. Peyğəmbər elə bilir, məndən uşaqlıq eləyir. Əlində bir əsadan var, var. Getdim, əsa gətirdim. Əsanı saldı dəvanın altına. Güc vurdu, dəvəni qaldırdı, dizlərini düzəltdi. Sonra nəyəsə yaxşıdı qardaşlara? Peyğəmbərdi ya. Öz əlini belə tutdu, ayağını qoy min dəvəyə. Bu qədər sadə ölkə başçısıdır. Xalqın rəhbəridir, ən üstün Peyğəmbəridir. Allahın salamı olsun ona, əhli beytinə. Deyir, Peyğəmbər mənlə arxada qalmışam deyə yol getdi. Yol boyu mən soruşdu, kimsən, nəcisən, atan kimdir, yaşın, əhvalın. Atam bildi, atam şəhiddi, soruşdu ki, evdəkilər necədir? Anam bacıma qədər soruşdu məndən. Hər dəfə də bir söz deyəndən sonra deyir ki, Allah səni bağışlasın. Saydım, Peyğəmbər məndən ayrılana qədər Peyğəmbərin özü mənim üçün 25 dəfə Allahdan bağışlanmaq istədi. Evində Peyğəmbər süfrə açıb toy eləyəndə toy sadə eləyirdi. Qız ərə verəndə sadə onu bəy evinə yola salırdı. Bizim toylarımız niyə bu qədər tam taraqlı, israflı olmalıdır, sadəlikdən kənar olmalıdır? Şarlıq evi sadə deyil, süfrəsi sadə deyil, gəlin paltarı, bəy maşını, gəlin maşını. Hələ elə şeylər var ki, deyiləsi deyil. Bu sadəlik Peyğəmbərdən bizə qalıb. Peyğəmbərimiz Allahın salamı olsun ona və əhli beytinə. Özü atadır,
dünyanın en üstün, ahiretin en üstün kadını hanım Fatime-i Zehra salamullah aleyhine ara verende Hazreti Aleyhisselam'a ne dedi? Neyim var? Dedi bir devam var, bir kılıncım var, bir zirehim var. Dedi get zirehi sat, get o pulu koy, kəbin dəftərinə yazay. Mehriyə, kadına mehriyə verirler. Onu da hesablayandı, gümüşlə vurdu, kızılla vurmadı. Çox sadə bir pula kızını ara verdi. O pulu Hazreti Əldən aldı. Nəinki bəzi atalar kimi şərt qoymadı, evin olsun qızımı verərəm sənə, maşın olsun, işin olsun, güzün olsun. Yox, yox, Peyğəmbərdir Bilalı çağırdı, pulu verdi gir bazara. Möminlər, qardaşlar, axsaqqallar, Allah evinizi xeyri işgis mətələsin, mən də iştirak edeyim. Allah evinizdən inşallah gəlin köçürməyi, gəlin gətirməyi, hamımızı görməyi nəsib eləsin. Xanım Fatime-i Zəhra, salamullah aleyhanın cehizini seçsin sayıram. Görün nədir? Deyir, getdiyi bazara, Peyğəmbərin verdiyi o pulla bir ədəd baş bağlamağa örpək aldıq. İki ədəd lonc, evdə geyməyə, lonc yəni fitə bizim dildə tərcümə olunur, qadınlar onu geyinər. Bir ədəd yorğan aldıq, bir ədəd xanım Fatime-i Zəhra-yı çadırı aldıq, dörd balış aldıq, bir həsir aldıq, iki kasa aldıq, bir küzə aldıq, bir su tökməyə müş aldıq məşk, bir ədəddə su içməyə qab aldıq, bir yatmağa, bir nəfərin yata biləcəyi taxta aldıq, bir teşt aldıq, bir aftafa aldıq, bir də dəyirman daşı aldıq. Bununla xanım Fatime-i Zəhra ata evindən ərəvinə köçdü. Peyğəmbər özü öz qızının cehizinə baxanda dua elədi, Allahdan bərəkət istədi ki, Allah bu evliliyə, bu ailəyə bərəkət versin ki, onun cehizinin çoxu palçıqdan küzədəndir. Toy eləyənlər banca girib ziyana düşür. Qız kəsirdir, sonra başlayır borclarını verməyə. Sadəliyi qoymuşuq kənara. Ev işlərində sadə idi. Özü öz ayaqqabısını yamayırdı. Öz cırılmış paltarını tikirdi. Ev işlərində həyat yollaşına, xidmətçilərə kömək edirdi. Öz əli ilə qoyunu sağırdı. Öz əli ilə dəvənin ayağını bağlayırdı. Dəyirman daşını fırladıb buğdanı una çevirirdi. Axşam çağı yatmamışdan qabaq öz xidmətçisinə yox, özü durub aftafa ləyən hazırlayıb dəstəmə suyunu səhər sübə hazırlayırdı. Bəzən də deyir Peyğəmbər, hətta əti doğrayan gördü. Yəni, ət çəkən maşın əvəzinə o vaxt əti doğramaq üçün bir vasitə vardı. Onunla gördü ki, əti də evdə bişirməyə hazır eləyir. Özü bazara gedərdi. Bazardan özü alış eləyərdi. Öz əlində zəmbillə tutub evə gələrdi. Qapını açmağa heç kəsə qoymazdı. İnsanlarla davranış edəcəkdi. İnsanlara danışır, kim onu dəvət eləsəydi süfrəsinə qəbul eləyərdi. Baxmazdı, varlıdır, kasıbdı. Onun süfrəsinə əyləşərdi. İnsanlara əl verərdi. Əl verəndə kasıb varlı arasında fərq qoymazdı. Qarşı tərəf əlini çəkməsəydi, Peyğəmbər əlini geriyə görüşəndə çəkməzdi. Süfrəyə əyləşəndə bir yeməkdən xoşu gəlməsəydi, deməzdi bu yeməkdən xoşum gəlmir. Sadəcə yeməzdi. Yanında eləşənə deməzdi ki, bu nədir bizi çağırıb qabağımıza qoyub. Hədiyə verəndə hədiyəni qəbul edərdi. Bəzən verilən hədiyə insanların gözündə dəyərsiz olardı. Hətta deyiblər ki, bir xurma, bir stakan süd olsa belə. Bir gəlir, bir stakan süd verdi Peyğəmbərə hədiyə. İndi kimsə də ki, başa düşmədim, süd mən bir stakan südünə hədiyə. Peyğəmbər xoş üzünə alıb, südü içib təşəkkür eləyərdi. Hədiyəni kiçik sanmazdı. Varlı kasıb arasında oturub durmaqda, davranışda, gülməkdə, dostluq eləməkdə fərq qoymazdı. Son, bir gün cəmaatın arasında əyləşmişdi, bir ərəb gəldi, daxil oldu Peyğəmbərə, istədi yaxınlaşıb, öz fikrin deyə, istəyin istəyə, Peyğəmbərə yaxınlaşdıqca bunu tər bastı. Başladı titrəməyə, Peyğəmbərlə danışanında dili topuq vurdu. Peyğəmbər gördü ki, bu adam özünü itirdi ki, Peyğəmbər özü narahat oldu və dedi, niyə sənin dilin topuq vurdu, niyə kəkəliyirsən? Peyğəmbər onu deyir, elə qucaqladı, bədəni bədəninə toxundu, sıxdı, boş qucaqlamadı və Peyğəmbər özü onun bədənini özünə sıxıb onu ləms eləyəndən sonra ona dedi, asan tut, nədən qorxursan, mən təkəbbürlərdən o ölkə başları var, xalq ondan qorxur, onlardan deyiləm, mən o qadının oğluyam ki, öz əli ilə qoyunun süd sağırdı, mən sizin qardaşınızam. Baxın indi Peyğəmbərə, baxın özünüzə. Baxay rəhbərlərə, baxay din adından danışanlara. Dünyanın katoliklərinsən, papası olasan,
el verende, görüşende qara zənci qardaşımıza çatar. O da keşişdi, gördü papona necə görüşdü. O bir də ki, qara ilə görüşəndən sonra öz vətəndaşına əlin sildi. Budur insan haqları gördü, insan haqlarını gördü. Yəni indi görürük Fələstində. Peyğəmbərin bugünkü yaşayışı, üzr istəyirəm, Peyğəmbərin yaşayışı bizim bugünkü dünyamıza böyük bir örnəkdir. Gəlin biz də yaşayışımızda, geyimimizdə, yeməyimizdə, süfrəmizdə bəhsə girməyək. Şənbazlıq eləməyək. Sadə olaq. Sadə yaşayaq. Sadə dünyamızı dəyişək. Məscid də sadə olsun. Hüseyniyə də sadə olsun. Peyğəmbərin məscidi nə idi? Divarları palçıqdan idi. Tavanı yox idi. Xurma ağacından idi. Amma həmin Peyğəmbərin sadə məscidindən İslam bütün dünyaya yayıldı. Düzdür? Allah hifz eləsin. Möhsin Qıratağa deyir ki, amma bugün Peyğəmbərin məscidi ki var. Görürsün necə təmir olunub. Həcc edənlərdən soruşun. Amma bugün İslam oradan dünyaya yaylanmır. Oradan dünyaya yaylan başqa şeydir. Orada bugün Fələstin müdafiə olunmur. Orada bugün Peyğəmbərin haqq sözü deyilmir. Elə saqqaldan, balaqdan danışılır. Bax, bu Peyğəmbərin sadə məscidi. Biz Peyğəmbəri inşallah onu kimi yaşayaq, həyatda onu kimi sadə olaq.